Salut. Androidlə və Note 9 ilə tanış olmağa davam edirik. Bu dəfə isə mən onun Note seriyasının üstünlükləri olan Stylus-dan danışmaq istəyirəm. Stylus-un üstünlüklərindən biri odur ki, siz bunu çıxardarkən hətta yəni açılmamış ekranda belə öz notlarınızı ala bilərsiniz bu şəkildə və ondan sonra onu həmin Notes-da yadda saxlamaq olur və yaxud da ki, telefonu açandan sonra yəni ki, orada bir menyu çıxır. O menyuda biz istədiyimiz funksiyaları götürə bilərik. Burada hətta çox sürətli ekranın şəklinin bir hissəsinin çəkilməsi var. Ondan sonra живой сообщение var. Burada elə yazılır. Live message deyirlər. Tərcümə var və hətta notlar almaq üçün bir yəni sürətli not, belə deyim ki, notları almaq üçün yəni ki, açılır. Burada siz hətta şəkil çəkə bilərsiniz. Və yaxud da ki, şəkillərin üzərində hər hansı bir əməliyyatlar eləmək olar. O da çox asandır. Məsələn, bir şəkil götürürük və bunun üzərində biz müəyyən dəyişikliklər eləyəcəyik. Bu şəkildə, yəni ki, biz burada öz notlarımızı ala bilərik. Ondan sonra bunu e-mail vasitəsilə göndərmək olar. Bu, məsələn, mən bunu öz web saytımı hazırlayanda developerlardan əlaqədə çox rahat oldu mənə. Yəni, mən onu screenshotla eləyirdim. Screenshot eləmək də çox asandı. Yəni, bu şəkildə screenshot eləyirsiniz və ondan sonra onun üzərində öz notlarınızı götürüb, yazıb, e-mail-la göndərmək olur. Mən həmçinin, yəni ki, bu telefon vasitəsilə öz web saytımı hazırlayan yəni developerlarla bu şəkildə əlaqə saxladım, çox rahatdı və doğrudan digər telefonlardan onun fərqi budur. Əlbəttə ki, bunun olması şərt deyil, digər markalı, yəni model telefonlar var, onlardan istifadə edə bilərsiniz, əgər sizə bu stylus lazım deyilsə. Bu stylusun özəlliklərindən biri odur ki, onun deməli, Bluetooth vasitəsilə telefona qoşulur. Yəni, hətta siz bunu itirsəniz belə, bu problem deyil, digər bir stylus olaraq Bluetooth vasitəsindən qoşa bilərsiniz. İçərisində bunun akkumulyatoru var və siz telefona onu yerləşdirdiyiniz zaman həmin akkumulyatoru belə deyim ki, doldurur, telefon doldurur, ondan sonra yenidən istifadə edə bilərsiniz. Digər tərəfdən bu bir pult kimi də işləyir. Məsələn, siz hər hansı bir yerdə şəkil çəkmək istəyirsiniz, o zaman yəni düyməni basaraq siz belə deyim, fotokameranı işə sala bilirsiniz. Ondan sonra, yəni ki, hətta bu telefonu işə salandan sonra iki dəfə basaraq yəni, ön-arxa kamerada keçmək mümkündür və uzaqdan şəkili çəkmək versiyası da olur. Yəni ki, bu cəhətdən S Pen çox rahatdır. Şəkillərin korreksiyası, ondan sonra şəkilləri korreksiya eləmək olar, bunun vasitəsilə prezentasiyalar keçirmək olar, yəni telefonu siz hər hansı bir proyektora qoşursunuz, ondan sonra pult vasitəsilə o prezentasiyaları idarə edirsiniz, çox rahatdır. Bateriyası da yetərli qədər çalışır, yəni ki, uzun müddət çalışmaq olar, kiçik olsa da. Onu da deyim ki, Note 9-lar müxtəlif rənglərdə olur, özəlliklə göy rəngdə olan Note 9-da, bu sarı rəngdədir, o da çox diqqət cəlb edir. Stylus haqqında bu qədər. Davamı gəlir, YouTube kanalımı izləyin. Kanalıma abunə olmağı unutmayın. Həmin orada o zınqrovu basaraq xəbər almaq olar. Abunə olun. Görüşərik.